Kanala abone olmağı və bildirişlər açmağı unutma. Gözlə, gözlə, deyəcəm bir dəqiqə. Dayan, bir də sualını təkrar elə, brat. Pişiyin əlindən yemir. Nə? Pişiyin əlindən yeməyini alanda nə olur? Nə olur? İt olur. Sən nətər çıxardın bu oyundan? Mən niyə ona güldüm? Mən indiyənə kimi ən çox heyvan kimi güldüyüm zarafat bilsəm hansıdır? Deyir, deyir Azərbaycanlı zombi olsaydı adamı nətər yerdi? Nətər? Çörəklə. Ay bile her de böyle gül, şey işten de bunu gülür ama heyvan kimi. Ben o birisine gülüyorum ben çok. O şey ejderha nasılsa. Ejderha nasıldı? Sen hansı hansı? Deyir, ben ejderha diyeyim de. Deyir ki bəs en gülmeli heyvan adı hansıdır? Ejderha. Ejderha. Şalan. Beyler təbrik edeyim beni minigan açtım resmen. Hoppa. Qəşəng. Onunla indi girərik müharibəyə. Gözlə, o pişiyin əlinə yeməyi alandan, o zarafatın yəni mənası nə üstünə qurulub, yəni o zarafat. Mənim amma adam əsəbləşəndə nə olur? Nə bilim, nə olur? Əsəbləşir də it olur da. Elə bir ifadə var adam, it olmursa nə olub yenə? İndi çatdı. Qınamıram, brat, karantin. Ben çok gülmüştüm onu. Özel bir sadece durduk yere gülmüştüm. Zarafat zarafattaydı o. Hatta gece saat 2'di. Hele böyle dayanmışam da. Hamı da yatıptı. Zarafatlar da bakıram. Deyirəm bu ne zarafatlar da la. Hiçbirisi gülmeli değil falan filan. Bunda bir dana benden gəh-gəh çıxdı. Ay da çok ay bilə. Şuralar minigan atmamışam. Bilsiz ne atmışam. Mağ, mənim yanıma gir sağ fokus göstərim. Sənin yanına girmişam hocam. Gel de gel. Mag. Yo göster, gönder, öldürmeyeceğim. Mag, o mayba bu işin değil. Nani? Öldürme, baba baba, teze oyuncağıma bakın benim, gözde. Ne oldu? Ne oldu? Ne oyuncağı? Allah gözde. Polis geldi, polis öldü. Allah ne deyir you are offer ne bilim ne ha? Ay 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 sakit de şimdi. Bir tane buna bakın. Polis ben öldürür ay kar. Ay Sadif çok kurtardı gözleyin. Bir tane buna bakın. Ha. Hələ bilmirəm hardadır, bax bunu. Ona da mı? Göstərdim. Haa, minigam. Bir nəyə göstərdim, mən öldüm. Sevdim, sevdim. Ay. Sevdim. Mən bəyək öldüm, sən nəyə göstərirdin? Bu. Bundan qabaq nəyə göstərdim? Bu. Bundan qabaq. Bundan qabaq. Xiyarsan? Yeah! Babaşa baba, vaxtında qaçsın. Gəlin, bləti, öldürün məni. Ne için evlat, ne için evladı sana? Burad, Jager'in paltarını, atağa, belki 20 bölüm ben bu Jager'in paltarını çıxarmağa. Davaya ya, test edirik. Raketle vurun görün beni. Test edirik Jager'in paltarını. Biraz yaxından vur, değil, biraz yaxından vur. En maşını nişan alır bu tifocada. Gözü koy senin nişan al. Maşını sürdü. Canın yarısı. Yenmedin. Ay bile kaç bir şeydi? Ben esneliyordum, ettim o. Aaa! Ay bile! Öldür onu be başım. Öldür onu gel. Babaş bunu öldürmek sakın değil. Hani ölmüş ki? Başına kilen vurdum ya. Rahat bes. Beni polisle sen bir yerde öldürürsen. Bırak yem abi. Gelin, üçte bir canım var, gelin. Biz rəhmətli uğraşdıq. Ay bla, nə tam vurur orda? Yaxşı mı eşidə bilirəm prosta. Ölmədi nə? Yox, hələ ölməmişəm, açıq qalı. Mən ölümsüzəm, bliyat. Əyləncənin yeni səviyyəsi.
Məni görürsən hə? Gördün hardan vururdum səni? Öldü, o bəs öldü, öldü, öldü. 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 Vəsə, bəs, indi misiyə keçək. Nə qədər milyarder olsam belə, yenə pulsuz nəsə qazanmağın yeri başqadır. Xələf ki, qüyöb işini belə, nə verdilər hə sən? 10 min maniyyə, nə çox hə, nə çox. Fişqa, fişqadır. Mənim sıramdır belə. Davay. Ye belə, davay. Fırra görüm. Davay əs fırra. Puls əs, davay fırra əs. Nə çıxır, nə çıxır? Davay. Pıl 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 pıl. Erpen ne edirəm mən? Erpenin nə xeyri var mı? Level'ın qalxır. Erpen nə mi lazımdı? Level'ın qalxır. Yenə fıratmaq istəyirəm. Nə qarıram level'ı? Nə bir də fıradı? Mən bir də fıratmaq istəyirəm. Olmur fıratmaq. Nəysə kimisə gəyib nəsə eləm. Ay bilə, bu həmin. Abi həmin cındırdı bizə 3-3 min verən. Deyir, çox həyəcanlıyam, çox mürəkkəb situasiyadır. Mürəkkəb nə ehtiyacım var? Mürəkkəb nə demək? O, şindən dindin dəyə, o! Kuru dindin dəyə! O, şindən dindin dəyə, o, şindən dindin dəyə, onu işitim dək bini! Nani? O, my god, o, şindəyir, o, ay, yücüm deyir, o, kişində aşı var, nə dəkən deyir. Hə, bəsdi. Küstü gəldi. Bu, bəlir, ay. O. O, bilə, maşını yəvdər. O, nə limuzin, sən gəlsən, çox sən, nə yəvdər. Yarı limuzin, həm yarı buxanka. Ha, sən də ayrı maşındasın, hə? Hə, hərəmiz ayrı maşında. Ay, bunlar, bunun problem yası yoxdur. Ay. Ay, bu nədir? Sən maşın sürməyinə, s***. Bəlkə özü bu qəsər atım, dağdan ölsün o da. Yox, adam kimi sür. Ne adam kimi sür, bunu sürməyə görürsən bu maşını, problem yası yoxdur. Burad, mən sürürəm, sənə alın. Xiyar qızı xiyar. Dinən xiyar qızı xiyar, bu qədər pulun var, normal maşın alamışsan. Burad, sən avtobus da sürsən, kamaz da sürsən, superkar da sürsən. Eyni poxsan, sən maşın sürəmsən. Ay, sən çox yaxşıdırsan, axı. Bəli. Sən sürdüyün momentlərin kanalında var, yəni bir yavırçılıq. Əhə, məzələndiyim momentlər, 06 ilə sürənmədiyim. 06-nı sən sürmüsən əhə? Əhə, məzələnirdin, əhə, məzələnirdin. 06-nı sürmüsən əsən? Əhə, məzələnirdin sən. Əhə, başın, get çebrek al. Get çebrek al, sür. Əhə, sən nə vaxtdasın, əxtiyar? Məni burada yolumu kəsirlər, sən mənə köm eləməsin. Qız mənim maşınımdadır, ay, lomka. Sən qalaqda olmamalısın. Mə Sən qabaqda olmamalısın, sən mənə qorumalısın. Nəyə sarsan, nə? Abbas Navat elə görüm orasını. Ay, tipo, arvat məndədir, bəs bunu da stafqa eləyik bizdə. Ay, bu nə yavaş maşındır, nə sumo maşındır bu arvadın maşını. Deyir, ət problem etsin, nəfsdir ki, qızı söhbətə aparır, qoşa düşmədim. Nə? Yəqin söhbət aparır. Qız söhbət, böbək. Qız söhbəti olmuş, qoy söhbətdir, söhbətə çağırıqlar gedirik. Dayan, məni gözləyik, tupoy. Gözləmirəm, kayfla sürürəm, dayan gözləyik. Sən göt adamsan, gözləməsən mən, sən göt adamsan. Ayda, nə qəşə idarəsi var, maşının? Nə, yox bir qəşə idarəsi var. Sən öl, drifti falan. Yavaşdır döndərməsi. Hada, temadda. Ə, mənim burada yolumu kəsirlər, ay, tupoy, mənim öldürməyə çalışırlar. Sən yolunu nətər kəsirlər, başa düşmədim. Ay, gic maşından gəlib özlərin mənim qabağıma tulurlar qəsdən. Allah, sən sürəmirsən də, protif gedirsən, protif gedirsən özün də sonra tədirlər. Ay, onka, sən mənə lazımsan burada, köməyin lazımdır, nə qədər tupoy adamsan sən. Yax, gəç at, gəç at, gəç at. Pardon da, sən gülür. Xiyarın adı nədir? Cognosetti. Oncun yanmı lan? O şeydi bu, nədən adı? Nəşə firması. Dayı bilmirəm nə firmasıdır, pomidor oxşadı əslində. Baş çatmır bu nanenin.
We love China. China'nı sevirik. Koronavirüsdən əvvəlki halı. Deməli bu şeydir. Kızdı bile. Ay ne oldu, heyecanlanma. Bunlar ne oldu, boşu çıkmayın, ben de baş verir. Ne baş verir ha burada? Ha, Baker'a der, nesə evdə göstər. Ha, apar göstər, ha, təbətək, təbii ki. Mhm. Bəli, bəli, bəli. Just follow me, miss. What was that? A ball buster. Kabula с яйцем. Anyway, Mr. Chen, I'm gonna lay my cards on the table. I don't give two fucks about who your family is or how many ninjas you got up your sleeve. Am I making myself clear? Ne bla? Ne? Ala poğa poğa qatma əsəbləşib. Bu nəsə arasında konflikt yaşadılar ha bunlar. Ala səni... Ala poğlu evin içindən səni tapıb çıxartmışıq. Kimin üstündə tapança çıxardın sən? Tapança çıxardır elə. Elə təsbihə gətirin, bu səhv çıxardın. Ay bülə, bax nə tapança çıxardsan, bax. Ay bülə, biz... Kim öldürməliyik? Hamını, kimi görürsəm sən. Headshot qoymağı da ölüyor, ona şükür etsə olmasan. Təbii ki olur. Burasını öldürmən, gizlənim də burada. Problem bu, deyil. Çaylı öldürə bilərəm, bu çox özünü dartı. Hələ onu qormaq lazımdır, amma qon canı da var, hələ tərcüməçisinin də canı var, hələ. Amma yox, mən istəyirəm bunu öldürürəm, çünki bu zastu işləyir. Ha, sən nətər qoruyursan ki, məni vurur xiyar. Haradadılar bu? Ha, sağdan, soldan. Arxamızda da var. Qabağımızda yox, arxamızda da, sən də qoru da bilək. Ha, bunlar teleport edirlər, internet zəifdir. Teleportu, meleportu bilmirəm, amma... Rahat, vertolyot. Kank, ay bilə öldüm. Dur süpül burdan, çındır gələ. İkimiz də. Fırat raketi götürmələm. Ay vurur vurur vurur. Ay nə inirəm raketi, bir tane öldürdüm hamısının ikisində. Vertolyotlar vertolyot deyilib plasmasdır. Ha bu bizimkilərdir. Kumoşdurlar nasıl var? Ala bu tərcüməçi niyə yerində oynayır xiyartu? Mən qabaqdayım niyəsə. Yəmək kömək elə. Daha bilmirəm. Ay bilə! Ay sağ olasın. Başını patlatdım bu. Zorsan. Yaxşı elədin. Qadan alaram raketanın. Burad canım azı, sən qoru mənə. Allah səni qorusun. Peçenikdən ye, peçenikdən ye. Yadından çıxıb nətər yerlər peçenliyi. Aa, sumkanı atsın. Aa, arkamın... Ay, bu şeymiş. Vertolyot gəlir. Vertolyotu sən partda da. Öpürəm. Geri burada düşmənlər var, ha, tapdım. Tak, birini qaçıtdım. Vəsəl, böyrəyindən vurdum. Burada nöqtələr var, prosesi görmürəm nəsə mən kimsə. Az-az gəlirlər də, növbə ilə dururlar, gəlirlər sıra ilə, bax. Bax, nə mədənidirlər, bax, sıra mədəniyyəti buna deyirlər. Tulqanya qıramıram. Maşın da gəlir. Tulqa... Nə maşın, nə? Bahalıb tulqa deyirlər, ona görə. Anı maşın. Partladım. Nəmi xəritədə görünür ki, maşındır. Allah, Maker qırıl da burdan. Ə, bu Maker baş çatmır. Bilim, amin. Ə, bunlara bax, qaçırlar arxaya, tıxoydular. Gə, bura. Yəqin, take out the rest, hay hamını öldürməliyik. Ay, bu ikisi burada şeyli ilə, öləcəklər indi, gəl bizə. Ala, yox, canlar azdır. Qorunları, vəssalam. Özümü partlatdım. Necə partlatdın, brat, özünü? Anda, bu şey çıxmək. Ay, istəyirdim maşınları partladım, raketmək. Sənə divar qabağındaymış.
Rafa yok. Deyirəm arkasına bak. Gör mən hara baxıram. Bak, bura baxışım mən. Aha, öldürdülər məni. Haradan öldü? Nətər? Heç görmədim. Hətdə qal. Güləm, güləm qutardı. Ben birinci defa gül kimi gedirdi de s**tən raketine lazım idi sen partlatma heç ne bırak heç heç ne partlatma qurbanın olun partlatma partlatma heç ne partlatma heç ne sen raket atanı götürən kim partladılar öldürürlər səni poxu poxu qatlı ne brat brat sabır söyleyeyim. Pozisiya götürməliyik biz. Pozisiyamız yoxdur. Ala pozisiya. Də xiyar tu yerimiz vurduq. Bir tərəf bu. Ay Allah. Burax, mən bax burdanam. Pozisiyamı almışam. Burdan rahat oynayıram. Yaxşı eləmsən. Ver qutalet mənlik. Öldür tez. Hardan? Öldüm. Ay mən öləcəm indi. Peçen neyi mən tez yolu yoxdur amıq. Vertolet məni öldürdü. Vertolet sən neydi mən oldum? İki dənə vertolet gəldi, biri mənliydi. Ay s**tsin ya, bu oyunun yaradası. Aba bu oyuna iki dənə can verən ata vatasına nəhlət. Asant yerə qoymuşlar, gələk mən yarım saat emi basın, bunu basın, Mark. Bunu basın. Ay Mark, qavaq s**t. Boynuma istəmirəm, boynuma, bu oyun məntiqsizdi. Mantıksız oyundu. Oyun. Mark. Game designer'ı Mark, qabaqdan sən döşək. Yanlara mən baxım. Okey. Deyirəm ki, mən nə deyirəm bu bu oyun Dalbayovski oyundu. Ən mantıksız zibildi bu. Burada can nə can atırlar? Bir görüm. Mıynalı deyirəm. Mıynalı deyirəm. Mıynalı deyirəm. Bir an qırmasan yaxşıdır. Qalan hər şey zordur. Nəyinə yemək yiyirlər? Əllə, tablet, ağızla. Vertolotski öldürdüm. Yan tərəf mənlikdə, sən qabağa bax. Okey, yan tərəf bax görüm hələ. Bir bax. Gəlirlər yandan. Çünki çox sarazı pozisiyanı dəyişdi axı. Gəl, dəyiş bu tərəfə, dəyiş bu tərəfə, dəyiş bu tərəfə. Gəl yanıma. Sən haradasın, mən səni görmürəm. Arxadan gəlirlər, arxadan gəlirlər deyirəm. Doğdular, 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 nə haqdılar birdən birinci oyundan çox haqdılar. Anna! Deyəsən mən öldürdüm səni, bağışda. Ay sanın s**tlər. Xıçut girdim o. Burad, bu oyun məntiqsizdi. Nəyinə yiyirlər yeməyi prosta? Nəyinə yiyirlər yeməyi? Nəyinə yiyirlər yeməyi? Gözdə. Özümə gəldim amıq. Nəyinə yiyirlər? Ağızla da gözdə. Oyunda nəyinə yiyirlər? M düyməsini vursan inventory-də yiyirsən tapıb nəsə. M düyməsini vuranda heç nə baş vermir məndə. Gəlir. Sən yox, izləyicilər cavab versin. Oyunun məntiqsizliyinə baxın. Hər saniyə canın gedir və canını artırmalısan tez-tez. Və canı artırmaq üçün gərək sən nə bilim küçənin öbür başına. Oyunda nəzərdə tutulmayıb ki, sən döyüşün ortasında peçenik yazsan. Vertolot. Mən vuramıram burada. Brat, qavaqdan qoyurlar axı mənə də. Partlatdım vertolotu. Yox, mənə burdan... Ay, buz, burad düşür. Öldüm. Yox, adamın üstündə düşdü vertolot. Qəşək. Heç kim görmürəm. Yaxşısan orada. Amıq. Oy. Canım qıldı. Orada yaxşısan. Gördüm haradadırlar. Aaa! Nətər öldün? Of! Ay bu nətər gizlənməkdə, ay cındır GTA, ay cındır GTA! Baker bağı! Cındır bləyək öldürdülər mənim. Öldün öləmi? Baker'ın əkib becərən a
Ama başka yere gedirik ha, başka checkpoint deyil. Checkpoint deyil, öldürürük axıra kadar, vs. Burası gel bura. Raketa bak. Sen izle bak. Öpürəm. Mən burada raket hazır öldüm bak. Debate çakıran, 3 nəfər qaldı, onları da öldürmək lazımdır ki. 2 nəfər. Burada göstərir, labot. Bir axırınız da burada. Maşın. Getdi. Sadistik maşını, hansı sen sür. Mən sürüm, mən sürəmirəm. Yaxşı ki, mən sürüm. Tao Cheng gəl rədd ol maşınına min. Bir dəqiqə bəs Baker. Baker ana haqqı. Əsür getdik. Nə qəşəkdə ağaclar. Xoxum, ay vertolyot. Sən sürüm. Burad, mən bilirdim vertolyot gəlir, ona görə aralıqlarla çıxdım. Ne xeyri var, vertolyot deyib rahat. Vertolyot elə biləcək tıspağayıq, ona görə hücum eləməyəcək. Özdə ən pis şey verib də. Az qalafını vurmuşdum, yetim, inansan. Yəni ki, mən burdan az qalaf banırdım maşından. Zor olardı ha. Aha, rəd, çox zor olardı. Gülləyə bilirsən ha? Nə xeyri var, yox. Pox oldu. Sən yola bax, sən yola bax. Yola baxım ya. Uzaqdadılar. Biraz şeylər qabaq. Çatamayacaqlar bizə. Bu ölkənin polisləri hara bax. Ay bilər. O vertolyot düşüb insanın dalınca vecizlərinə dedi. Mən valla brat bu sualın cavabını bilməyəcək heç bax. Ha bunlar düşmandır. Elə bilən bu da düşmandır. Düşman, düşman. Düşman. Düşmandılar bunlar. Öldürdüm oy bile. Düşmanı öldürdüm sen sür. Arkadan telledi bir düşmanı öldürdüm. Öldürdüm hep sen duvara çarptı o zaman. Ay burada var. Davay arkada geldi biri. Bakıyor. Öldürdüm. Rahat ol. Öldürdün. Kabakta bir şey var. Bunu da öldürdüm paçtı. Sür sür ben öldüreceğim de. Alan. Kuruzanıka bak. Kruzavik'i görsem mi koymadı öldürüm. Ne var buna bak. Uğraş öldürdüm. Postta bile gizlendi. Bekir'e bak. Ez onu. Niye ezdin lan bak. Hayvımızı çıktık sana. Ama kısasıyla kastığında diyelim ben yatıp kızı. Ay sen hala neler geldi çıktı bu bura. Ona bas tolpanda açtımış ama. Bu tercümeliyim. Deyir ki Xiaomi Xiaomi Xiaomi. Ya bak arada bir tane Huawei dedi. Yok. Misal ki.